hoş gəlmişsiniz. Bizi də çağırdığınızda özə təşəkkür edirəm. FAM komandasına və sahiblərlə. Deməli, bizim layihə əslində Keepface layihəsidir. Bəlkə burada bilənlər var. Elşad Yusifli, mən Keepface layihəsinin həm təsislərindən biriyəm. Bizim layihə Keepface layihəsidir, influencer marketing layihəsidir. Bəlkə burada bilənlər var. Deməli, biz blogerları və yaxud da instagramerları, youtuberları bir platformada yığırıq və bunları firmalara təklif edirik. Hansı ki, firmalar adi reklam eləmək yerinə, televiziyada, radioda reklam eləmək yerinə bu influencerlarla reklam əməkdaşlığı gətirirlər. Buradakı ən böyük qazanc orada olur ki, o reklamın reklam olduğu bilinmir. Belə olanda reklamın effektivliyi çox yüksək olur. Biri var ki, firma televiziyada reklam edir və hamı bilir ki, bu reklamdır və insanlar ona biraz skeptik yanaşır ki, bu reklamdır, çox da belə detallı baxmırlar. Amma hansısa məhsulu üçüncü bir adam tərifləyəndə, hansısa bir influencer tərifləyəndə, bir blogger tərifləyəndə onda effekti çox başqa cür olur. İnsanlar elə bilir ki, və yaxud da doğrudan da görürlər ki, bu məşhur adam bu məhsulu istifadə edir və onun effekti daha yaxşı olur. Qısaca mən Keepface haqqında danışacağım şeydən əvvəl. Büyük Keepface 2015-ci ildə qurulub. Bizim hal-hazırda 3 dənə ofisimiz var. Dubayda, İstanbulda və Azərbaycanda. Ancaq bu IT layihə olduğuna görə, hər şey internet üzərində baş verdiyinə görə biz hal-hazırda 30-dan çox ölkədə kampaniya edə bilirik. 30-dan çox ölkədən bizim sistemdə qeydiyyatdan keçmiş blogerlar var və cürbəcür firmalar var. Keçək. 300-dən artıq kampaniya eləmişik. Bu kampaniyaların bir çoxunu Azərbaycanda eləmişik. İlk başlama yerimiz Azərbaycandır. Daha sonra ofisi Dubaya keçmişik və digər region ölkələrdə, Türkiyədir, digər CIS ölkələrdə bunlarda kampaniyalar eləmişik. Əsasən 9 kanalı qoşmuşuq hal-hazırda. Facebook, Instagram, LinkedIn, Kontakte və s. kimi və böyüdükcə, digər ölkələrə getdikcə o ölkələrdə hansı sosial media akkauntları çox istifadə olunur, onları da sistemə qoşuruq ki, orada da o reklam imkanlarından istifadə edək. Keçək. Bu bizim işlədiyimiz firmalardır. Burada həm firmalar var, həm ajanslar var. Global ajanslarla da çox işləyirik. Bəzən elə olur ki, firmalar özü bizə gəlir. Bəzən elə olur ki, ajanslar müştəriləri üçün bizimlə işləyirlər. Bu Star.com-dur, Havas Kreativ, Leobernetdir. Bunlar global ajanslardır. Keçək istəyirsiniz. Bu ölkələrin sayısıdır, bunu dedim, keçək. Biz bu layihəni eləyəndə Azərbaycanda olanda mən deyərdim ki, heç bir problemimiz yox idi. Layihə yenidir, insanlar hamısı çox xoşlayırlar. Firmalar işlədikcə bir neçə dəfə təzədən yenə də işləməyə başlayırlar. Ancaq qlobal eləməyə başlayanda, regional işlər görməyə başlayanda bir çox problemlər yarandı. Misal üçün, siz hansısa xarici bir ölkədə bir firmaya xidmət göstərəndə o xarici ölkədən öz ölkəmizə pul ödəniş qəbul eləmək ciddi problem. Siz orada hansısa bir şirkət qurmalısınız və s. Və yaxud da pulu qəbul elədiniz necəsə, oradakı influencerlara ödəniş eləməyiniz problemdir. Çünki pul sizdə buradadır və siz hansısa Qazaxıstanda hansısa bir bloqera pul ödəməlisiniz. Və bu məsələ get-gedə çətinləşir, qloballaşdıqca çətinləşir. Tutaq ki, biz bir dənə oyun klaviaturaları var kompüterlərdə, sırf oyun oynamaq üçün xüsusi klaviaturalar var, daha sürətli, daha rahat oynansın deyə. Tayvan məhsuludur, biz onu Rusiyada reklam elədik. Pulu biz almalıyıq Tayvandan və ödəməliyik Rusiyadakı influencerları və oradan biz də nəsə qazanmalıyıq. Yəni, bunun kimi şeylər çox absurd şəkildə xərclər tələb edən şeylərdir. Ona görə bu problemlərlə qarşılaşdıqca biz baxdıq ki, bu blockchain məsələsi, hansı ki, təzə texnologiya bizim bir çox problemlərimizi həll edə bilir. Ona görə platformanın ikinci versiyasını, belə deyək ki, Keepface 2.0 blockchain üzərində qurmağı planlaşdırırıq. Hal-hazırda işləyən sistem olduğu kimi davam edəcək və biz paraleldə blockchain üzərində işləyən platformanı quracağıq və daha sonra buradakı müştərilərimizi də yeni platformamıza keçirəcəyik. Bu prosesdə başlamaq nöqtəsi olaraq da əsasən kriptovalyuta
məhsullarından başlamaq istəyirik. Çünki həm blockchain community'si limitlidir, tamamen global deyil, hansısa bir insanlar burada iştirak edir. Misal üçün, adi gedib Procter & Gamble'a sən bizə ödənişi blockchain-lə elə və s. demək biraz çox da belə adekvat qarşılanmır. Ona görə biz başlayırıq kriptovalyuta ilə əlaqəli və yaxud da kripto məhsullarla əlaqəli firmaların reklamına və burada da belə bir məsələ çıxır ki, Google, Facebook və digər sosial medialarda bunlar bloklanır və bizim burada reklam imkanlarımız daha da artır. Çünki siz əgər kripto məhsulunuz varsa, onu Google'da reklam etmək hal-hazırda çox çətindir. Orada xüsusi KYC-dən keçməlisiniz, xüsusi kontrollardan keçməlisiniz, amma influencerla işləmək çox asandır. Siz sadəcə bir kriptovalyuta ilə əlaqəli YouTube kanalı olan bir insana ödəniş edib öz məhsulunuzu reklam edə bilərsiniz. Bu ICO-ların büdcetləridir. Bizim işləmək istədiyimiz target içində ICO-ların özləri də var. Hansı ki, ICO-lar da bir kriptovalyuta məhsuludur və onlar da özlərini reklam eləmək istəyirlər. Və hal-hazırda Google'da, Facebook'da və digər sosial medialarda bu reklamla əlaqəli problemlər olduğuna görə onlar bizim bir nömrəli müştərimiz olur. Onlar öz məhsullarını, öz ICO-larını bizim influencerlar vasitəsilə reklam edə bilərlər. Bu bizim biznes modelimizdir. Burada biraz detallı görünür. Ancaq əsasən belə işləyir ki, ICO-lar gəlir və yaxud da firmalar gəlir bizim platformaya, xüsusi bir skam çekilindən keçirib ki, bu həqiqi məhsuldur, yoxsa skamdır. Ondan keçəndən sonra influencerlar o məhsulu görür və influencerlar onları sosial mediada, web saytlarında və yaxud da digər kanallarında, Telegram kanalı ola bilər və s. buralarda reklam edirlər və bu şəkildə belə bir proses tamamlanmış olur. Buradakı modellərdən biri də odur ki, influencerlar iki cür işləyirlər. Bir dənəsi odur ki, onlar sadəcə paylaşım edirlər və bundan ödəniş alırlar. İkinci, ən çox effektiv olan və bizim də əsasən bunun üstündə durmaq istəyirik. Etmək istədiyimiz odur ki, influencerlar sadəcə paylaşıma görə pul almasın. Influencerlar doğrudan firmaya add value qatırsa, bir satış eləyirsə pul alsın. Yəni, onlar paylaşımı edirlər, paylaşım pulsuz olur. Amma o paylaşımdan kimsə ona klik edib, gedib məhsulu alırsa və bu proses nəticələnirsə, ancaq influencer onda ödəniş alır. Biz buna fokus olacaq. Bunu eləmək üçün də ən gözəl platforma blockchain platformasıdır. Çünki influencerdan bir alıcının influencer vasitəsilə gəldiyi hamısı blockchain üzərində qeydiyyatda olduğuna görə orada heç bir data etkisi olmur və hər iki tərəf razı qalır ki, firma doğrudan razı qalır ki, və əmin olur ki, bu alıcı influencerdan gəlib, influencer da əmin olur ki, firma onu aldatmır, doğrudan da bu alıcı ondan gelir. Bu roadmapimizdir, detallıdır, bunu keçə bilərik. Bu bizim komandamızdır. Hal-hazırda sentyabrda public ICO-nu elan edəcəyik. Hal-hazırda private sale'imiz gedir, investorlarla xüsusi görüşlər keçirdirik, eventlərdə iştirak edirik. Orada ICO-muzu danışırıq, venture kapitallarında və s. görüşlər keçirdik. Bir həftə əvvəl də Gürcüstanda böyük bir tədbir var idi, orada da çıxış elədik. Bu qədər, əsasən bu qədər. Sualınız olsa. Sual var. Buyurun. Platformalar reklam veren ve reklam gezenler arasındaki mesela Bəli, bu tamamən avtomatik rejimdə olur, heç bir insan müdaxilə etmədən. Firma qeydiyyatdan keçir, ondan sonra deyir ki, mənim məhsulum tutaq ki, texniki məhsuldur. Ona görə texniki influencerlara filtrasiya edir. Orada texniki məhsullarla işləyən YouTuberların və yaxud da Instagramların siyahısı çıxır. O orada hamısının performans dəyərlərini görür. Görür ki, kimsə paylaşanda 1000 like gəlir, kimsə paylaşanda 10.000 like gəlir. Onun reytinglərini görür və onların içindən təbii ki, qiymətlərini də görür. Onun içindən seçir, misal üçün 20 nəfərə təklif göndərir avtomatik platformanın üzərindən. Onlar onu platformanın üzərindən cavablayırlar və belə bir algı-satqı prosesi, daha doğrusu reklamın edilmə prosesi platforma üzərində bu şəkildə fiks olunur. Daha sonra influencerlar paylaşımları edirlər və brend
o paylaşımlarla əlaqəli reportların hamısını yenə platformada görür. Ki mən 20 influencerla danışdım. Onların biri YouTube-da paylaşdı, biri Instagram-da paylaşdı, biri LinkedIn-də paylaşdı və s. Amma ümumi nəticələr hamısı bu platformada tək bir report şəklində görünür və orada o xərclənən pula qarşılıq nə əldə olundu, onlar çox net bir şəkildə görünür. Yəni, əsasən platformanın məqsədi də budur. Çünki firmalar bir dənə influencerla işləyəndə heç bir platformaya çox vaxt ehtiyacı olmur. Biz məsəl üçün özümüz də onu tövsiyə etmirik. Daha rahatdır. Pulunu verdik, işlədin, sonra sadəcə girdin var. Yeni format geçmişsiniz. Bəli. Yəni, real satış. Real satışlar affiliate modelidir. Bu hal-hazırda da. Hepsi gəlir, LinkedIn-dən qruplu olan daha az satış verir, nisbət daha çox. Bəli. Offline-da satılan məhsullarda bu... Satıla biləcək, yox, hepsi satıla biləcək. Bəli, offline-da satılan məhsullarda onu track eləmək çox asan da olmur, amma əsasən e-shopping, hansı ki, bunlar Azərbaycanda çox şey deyil deyə, biz və inkişaf eləməyib deyə biz çox içində deyilik, amma qlobalda, dünyada əsasən e-shoppinglər affiliate modeli ilə işləmək istəyir və orada da çox böyük büdcələr var. Ticarətin bəzi Avropa ölkələrində ticarət həcminin yarısından çoxu elektron şəkildə olur. Yəni orada bunlar çox böyük bazarlardır və orada onu track eləmək imkanı olur. Amma offline-da dediyimiz kimi, qeyd edildiyimiz kimi onu track eləmək imkanı çox yoxdur. Ona görə o cür məhsullar daha çox sadəcə paylaş və ödənişi al şəklində olur. Çox sağ olun. Bir də bu scam checking neçə və hansı kriteriyyalar olur? Scam checking-də biz yenə burada da blockchain texnologiyasına uyğun eləmişik. Burada da community özü şeydir. Biz özümüz seçirik. Hal-hazırda firmalar girəndə qeydiyyata biz özümüz baxırıq, bu firma realdırmı, real deyil, telefonuna baxırıq, zəng edirik və s. Amma blockchain üzərində işləyən decentralized bir sistemdə o proses də community tərəfindən olur. Təzə qeydiyyatdan keçəndən sonra kimlərsə, tutaq ki, orada xüsusi rəqəmlər oldu, 100-dən artıq adam ona approve verəndən sonra o kampaniyalar ümumi hamıya göstərilir. Yoxsa hər qeydiyyatdan keçən hamıya bütün influencerlara çıxışı olmayacaq. Yeni sual olan var. Yoxdursa teşekkür ederim. Sual var. Var, haklıdır. Yəni siz admin qoymayacaqsınız ki, yəni o nəzarət eləsin bu sistemə ki, bu scam proyekti, bu scam proyekti deyil. Yox. Community onu seçə bilməz. Community hardan bilir ki, bu proyekt? Community, buradakı community onsuz da kriptovalyutalarla işləyən influencerlardır və o influencerlar buranı seçir və burada qarşılıqlı şey var, rating sistemi var. Yəni bunlar da rating alır, bunlar da rating alır. Bir içəri daxil olan hansısa bir firma, yəni bu hal-hazırda Uber-də və s. istifadə olunan standart rating şeydir, iki tərəfli. İçəri daxil olan bir firma daha sonra bilinəndə ki, bu scamdir, ona səs verən influencerların reytingini aşağı salır və bunların daha sonra səs vermə hüququ azalır. Yəni bu tamamen community içində iki tərəfli reyting vasitəsilə həll olunan proses. Daha sonra hansısa influencerların belə deyək ki, doğru dildə sözü kəsərli olur və onların səs verdiyi firmalar daha effektiv səs vermə baş verir, belə deyək. Yəni o proses o şəkildə olur. Eyni şəkildə, çox uzun istəyirəm, firmalar və kampaniyadan sonra influencerlar reyting edə bilir. Yəni bu da bizim hal-hazırda bizim decentralized olmayan sistemdə o da var. Firmalar da bunlar reyting edə bilir ki, bu influencer'a mən bu qədər pul verdim, amma onun valuesunu aldım mı, almadım mı? Ona görə burada qarşılıqlı bir rating sistemi var. İndi hal-hazırda Kitcoin hansı stadiyadadır? Kitcoin hal-hazırda private sale mərhələsindədir. Hal-hazırda tokenları issue etmək mərhələsindəyik. Sentyabrdan etibarən publikasiya olacaq. Ethereum üzərində qurulur bizim bütün platforma, ERC-20 üzərində. Private sale'da qiyməti bəlirlənir var. Private sale'da bəli qiymətimiz bəlirlənir. Kiçik bandıllar $10,000 bandıllar satırıq private sale'da. Böyük bandıllar da $100,000. Cəmi 100 min. Yeni sual olan var. Yoxdursa teşekkür ederim. Danışanda 50% mən belə yəni bəzi suallarda başa düşdüm, çünki adamların yer sözləridir.